Sağ olun. Siz Azərbaycan Texnika Universitetinin Tələbə Həmkarlığı İttifaqı Komitəsi adından 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik edirik. Bayramınız mübarək. Biz universitetdən xanımlar bayramını təbrik edirik. Həmkarlar İttifaqı Komitəsi adından biz də təqdim edirik. Sizə bayramınızı təbrik edirik. Sağ olun. Təbrik edirik. Çox sağ olun. Təbrik edirik. Buyurun. Çox sağ olun. Siz də sağ olun. Təbrik edirik. Buyurun. Sizə təbrik edirik. Buyurun. Sağ olun. Təbrik edirik. Bayramınız mübarək. Sağ olun. Təbrik edirik. Bayramınız mübarək. Buyurun. Təbrik edirik. Bayramınız mübarək. Sağ olun. Təbrik edirik. Buyurun. Təbrik edirik. Bayramınız mübarək. Buyurun. Təbrik edirik. Bayramınız mübarək. Təbrik edir. Bayramınız mübarək. Çox sağ. Təbrik edir. Bayramınız mübarək. Sağ ol. Təbrik edirik. Buyurun. Siz də sağ olun. Bayramınız mübarək. Təbrik edirik. Bayramınız mübarək. Buyurun. Sağ ol. Sizlə təbrik edir. Bayramınız mübarək. Təbrik edirik. Teşekkür ederim. Sağ olun. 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 Sağ olun.